İlk öncə bir suala cavab vermək istəyirəm. Mən sizin səsiniz olmağa layiqəmmi? Sizi Milli Məclisdə təmsil eləməyə layiqəmmi? Buna mənəvi haqqım çatır. Mən bu suala cavab vermək istəyirəm. Əslində, bu suala sizinlə birlikdə cavab tapmaq istəyirəm. Və əziz kəlbəcərlərim, sizin hər birinizdən xahiş edirəm ki, sizin önünüzə səs almağa gələn hər bir namizəddən bu sualı soruşun. Siz hansı haqla, hansı mənəvi haqla bizi Milli Məclisdə təmsil etmək istəyirsiniz? Bundan əlavə, namizəd qardaş bacılarımın hər birinə uğur arzulayıram və onlardan xahiş edirəm ki, onlar özləri də özlərinə bu sualı versinlər. Hansı haqla, hansı mənəvi haqla onlar Kəlbəcərimizi təmsil etmək istəyirlər? Mən demirəm, onlar layiqsiz namizəddir. Lakin bu sualı vermək çox önəmlidir.